Azərbaycan Respublikasının Fövqəladə Hallar Naziri General polkovnik Kəmaləddin Heydarov İqtisadi əməkdaşlıq təşkilatının fəlakət risklərinin idarə olunması üzrə 8-ci Nazirlər konfransında iştirak edib. Video konfrans şəklində keçirilmiş beynəlxalq tədbirdə Türkiyə, Pakistan, Əfqanıstan, İran, Qazaxıstan, Türkmənistan, Qırğızistan, Tacikistan və Özbəkistanın fövqəladə halların idarə edilməsinə cavabdeh olan dövlət qurumlarının rəhbər şəxsləri iştirak ediblər. Fəlakət risklərinin azaldılması, BMT-nin Sendai çərçivəsi proqramının həyata keçirilməsi mövzusunda keçirilmiş tədbirin təşkilində əsas məqsəd 2015-2030-cu illəri əhatə edən Sendai fəaliyyət çərçivəsi sənədinin və daimi inkişaf məqsədlərinin əhatə etdiyi istiqamətlər üzrə görülmüş işlərin və qarşıda duran məsələlərin müzakirəsi, habelə fəlakət risklərinin azaldılması üzrə milli strategiyalar barəsində məlumat mübadiləsinin aparılması olub. Konfransda çıxış edən Nazir Kəmaləddin Heydarov bildirib ki, ölkədə fövqəladə halların qarşısının alınması və nəticələrinin aradan qaldırılması sahəsində zəruri tədbirlər həyata keçirilir. Nazir bu sahədə beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığın əhəmiyyətinə qeyd edib. Konfransda iştirak edən İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin aidiyyatı dövlət qurumlarının rəhbərləri ölkələrində fəlakət risklərinin azaldılması və Sendai çərçivəsi proqramı üzrə görülən tədbirlər barədə məlumat veriblər.